Kürdistanda fəaliyyət göstərən Azərbaycan dilli məktəblər üçün Azərbaycandan yeni dərs işlər göndərilib. Belə ki, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi tərəfindən Prezident İlham Əliyevin tapşırığına əsasən 18 adda 21402 nüsxə ana dili və ədəbiyyatı dərsliyi və müəllimlər üçün metodik vəsaitlər bugün Azərbaycanın Kürdistandakı səfirliyinin vasitəsilə Kürdistanın Təhsil və Elm Nazirliyinə təhvil verilib. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi tərəfindən Kürdistanda yaşayan soydaşlarımıza dərsliklərlə təmin olunur. Humanitar iştirakçı dərsliklər təmin olunur. Bugün dərsliklərin 21402 nüsxədir. 11. 11. sınıflar inzat edilir. Azərbaycan dili ədəbiyyat dərsliklərdir. Və biz bu işdə vasitəçi olduğumuza görə çox Hər il olduğu kimi bu ildə Kürdistanda fəaliyyət göstərən Azərbaycan dilli məktəblər üçün Azərbaycandan göndərilən dərslikləri qəbul etdik. Düşünürəm ki, Azərbaycan və Kürdistan təhsil nazirlikləri arasında əlaqələr dinamik şəkildə inkişaf edir. Bu il artıq nazirlərin 2 dəfə görüşü olub. İl sonuna dək bir görüş yenə ola bilər. Məlum olduğu kimi Azərbaycan Respublikası ilə Kürdistan arasında strateji tərəfdaşlıq əlaqələri bütün sahələrdə inkişaf edir. O cümlədən təhsil sahəsində. Son illər ərzində artıq təhsil nazirlərinin qarşılıqlı səfərləri öz töhfəsini verməkdədir. Ulu Öndər Heydər Əliyev tərəfindən əsası qoyulmuş bu soydaşlarımıza diqqət və qayğı bu gün də davam edir. 94-cü ildən bugünə dək artıq 600 bindən çox dərslik və metodik vəsait Kürdistandakı Azərbaycan dilli məktəblərə göndərilib. Bu ildə növbəti dəfə bu ənənə davam edir. Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi tərəfindən növbəti metodik vəsaitlər və dərsliklər Kürdistana göndərilmişdir. Məlumat üçün onu da bildirək ki, göndərilən dərslik və metodik vəsaitlərin Azərbaycan dilli məktəblərə paylanılması Kürdistanın Təhsil və Elm Nazirliyi tərəfindən həyata keçiriləcək.